Salam. 17 iyun tarixində Prezident İlham Əliyev Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondunun yaradılması və fəaliyyətinin təmin edilməsi ilə bağlı bir sıra tədbirlər haqqında fərman imzaladı. Bu fərmana əsasən Azərbaycan Respublikası Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondu yaradılıb. Fondun məqsədi barədə müzakirəmizi Təhsil Nazirinin müavini İdris İsayev ilə davam edəcəm. Xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Təhsil Tələbə Krediti Fondunun yaradılmasında zərurət nədən ibarətdir? Yəni fond nə məqsədlə yaradılıb? İlk növbədə onu bildirim ki, təhsil cəmiyyətimizin inkişafının əsasını təşkil edir və dünyanın hər bir yerində, inkişafın da hər bir mərhələsində biz təhlil aparsaq görərik ki, inkişafın əsas təkan verici qüvvəsi məhz təhsil olmuşdur. Və bugün biz dünya sıralamasına diqqət etirsək, inkişaf etmiş ölkələrin qlobal rəqabətə cavab verilməsi üçün ən vacib faktorlardan biri də mühüm bugün ixtisaslı insan kapitalının formalaşmasıdır. Və biz də çalışmalıyıq ki, ölkəmizdə bizim gənclərimiz ixtisaslı kadrlar olsunlar, innovativ olsunlar, təsirli olsunlar, əmək bazarında ixtisaslı işçi kimi yüksək dəyər yaratsınlar, informasiya kommunikasiya texnologiyalarının bacarıqlarından istifadə edə bilsinlər. Bugün da yeganə vasitəsi təhsildir. Və təhsil sahəsində daim diqqət və qayğı mövcud olmuşdur. Həm ölkə başçısı tərəfindən, həm ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyeva tərəfindən diqqət və qayğı mövcud olmuşdur və bir sıra islahat tədbirləri həyata keçirilmişdir. Və bu islahat tədbirlərindən biri də məhz iyunun 17-sində ölkə başçısı tərəfindən imzalanmış, fərmanla imzalanmış Təhsil Nazirliyinin tabeliyində Təhsil Tələbə Krediti Fondunun yaradılmasıdır. Bu fondun yaradılmasının zərurəti əlbəttə ki, böyükdür. Çünki ölkəmizdə bilirsiniz ki, tələbələrimiz həm dövlət sifarişindən təhsil alırlar, həm də ödənişli təhsil alırlar və düzdür, dövlət sifarişindən təhsil alan tələbələrimizin sayı ilbəil artmaqdadır. Son 2 ildə dövlət sifariş yerlərinin sayı 66% atmışdır. Amma buna baxmayaraq bizim 60% tələbələrimizin ödənişli təhsil alır və onların düzdür, müəyyən bir qismi dövlət tərəfindən dəstəklənir. Bu, məcburi köçkünlərdir, valideyn himayəsinə məhrum olmuş şəxslərdir, şəhid ailəsi üzvləridir, valideynləri itirmiş şəxslərdir, ərazi bütövlüyü uğrunda əlil olmuş şəxslərin övladlarıdır, birinci-ikinci qrup əlili olan şəxslərdir. Bu, təxminən hər il 17600 tələbənin təhsil haqları, baxmayaraq ki, bunlar ödənişli təhsil alırlar, onların təhsil haqları dövlət tərəfindən ödənilir. Qalan digər tələbələr ödənişli təhsil alırlar və təhsil haqları ali təhsil müəssisələrindən 900 manatdan 7000 manata edək bəzi hallarda fərqlənir. Və təbii ki, təhsil haqlarının qarşılanmasında bizim əhalimizin müəyyən kateqoriyaları var ki, onlar çətinliklər çəkirlər. Bəzi tələbələrimiz var ki, hətta müəyyən keçid balında toplayırlar, amma ödənişli təhsilə düşdüklərinə görə təhsillərini davam etdirə bilmirlər, bəziləri ümumiyyətlə təhsilə başlaya bilmirlər və bu kateqoriyadan olan şəxslərimiz təbii ki, mövcuddur. Məhz bütün bu bərabərsizlikləri aradan qaldırması üçün və dövlətin də əsas vəzifələrindən ibarətdir ki, dövlət bütün vətəndaşlarımıza təhsil almaqda bərabər imkanlar yaratmalıdır və bu məqsədlə də məhz bu fond yaradılmışdır. Fondun yaradılması, fəaliyyətinin əsas məqsədləri ilk növbədə təhsilə əl çatanlığın təmin edilməsidir. Yəni, təhsilə hər kəs əl çatan olmalıdır. Təhsilə əhatə dairəsi genişləndirilməlidir. Sosial əsas qrupa aid olan tələbələrimizin maddi təminatları təhsil aldıqları zaman dövlət təminatı ilə təmin edilməlidir. Maliyyələşmə şaxiləndirilməlidir. Yəni, bütün bu prinsiplər, məqsədlər məhz Təhsil Tələbə Krediti Fondunun yaradılmasının əsas məqsədlərindən ibarətdir. İdris müəllim, bu sahədə beynəlxalq təcrübə mövcuddurmu? Bir də fonddan hansı tələbələr faydalana biləcək? Çünki biz bilirik ki, kreditlər iki qrupa bölünəcək, sosial həssas qrup üçün və standart kredit. Bunlar arasında fərq nədən ibarətdir? Ümumiyyətlə, bəli, beynəlxalq təcrübə tərəfimizdən öyrənilmişdir. Bilirsiniz, təhsil tələbə kreditləri ictimaiyyətdə uzun müddətdir müzakirə olunur və biz də bu müddət ərzində təbii ki, müəyyən araşdırmalar, təhlillər aparmışıq. İlk dəfə dünyada təhsil tələbə krediti Kolumbiyada 1950-ci ildə tətbiq olunmağa başlanılmışdır. Hazırda dünyada 60 ölkə bu sistemi tətbiq edir və biz bu ölkələrin təcrübəsini təbii ki, öyrənmişik. Müxtəlif ölkələr məsələyə müxtəlif yanaşmışlar. Fərqli cəhətlər də mövcuddur, amma ümumi cəhətlər də mövcuddur. Ümumi cəhətləri biz xarakterizə etsək, bunlar aşağıdakılardır. İlk növbədə biz təcrübədən görürük ki, bütün ölkələrdə təhsil tələbə krediti dövlət tərəfindən dəstəklənməlidir. Yəni, dövlət subsidiyalaşdırılmalıdır bu sistemi.
İkincisi, təhsil tələbə krediti uzun müddətli olmalıdır. Ən azından təhsil müddətindən iki dəfə çox olan müddətə əhatə etməlidir. Təhsil tələbə krediti üzrə verilən faizlər çox aşağı faizlər olmalıdır. Təhsil tələbə kreditləri banklar vasitəsilə verilməlidir. Təhsil tələbə kreditləri tələbənin özünə deyil, təhsil müəssisələrinə köçürülməlidir. Təhsil tələbə kreditləri təhsil göstəricilərini stimullaşdırmalıdır. Yəni təhsilin keyfiyyəti artırsa, tələbə yaxşı oxumağa başlayırsa, orada güzəştlər tətbiq edilməlidir və burada bir stimul xarakterli tədbirlər görülməlidir. Təhsil tələbə krediti az təminatlı ailələrə münasibətdə fərqli şərtlərlə verilməlidir. Yəni bu ümumi bir xarakterik cəhətlərdir. Beynəlxalq təcrübə bunu göstərir və biz də çalışmışıq ki, bizim ölkəmizdə təhsil tələbə kreditləri bu qeyd etdiyim elementləri özündə ifadə edən bir formada fəaliyyət göstərsin və bununla da bağlı qaydalarda bu elementlər hamısı nəzərə alınmışdır. O ki, qaldı növlərə, bəli, bizim təhsil tələbə kreditinin iki növü nəzərdə tuturuq. Bu sosial təhsil tələbə krediti, bir də standart təhsil tələbə krediti. Bir-birinə fərqlidir. Sosial təhsil tələbə kreditinin əhatə dairəsi yalnız az təminatlı ailələr, sosial cəhətdən həssas qrupa aid olan, ailənin üzvü olan tələbələr aiddir. Bunlar hansılardır? Bunlar ünvanlı dövlət sosial yardım alan ailənin üzvləri olan tələbələrdir. Bunlar əlilliyi olan tələbələrdir, yəni üçüncü qrup əlilliyi olan, onsuz da birinci, ikinci qrupu dövlət qarşılayırdı təhsil xərcini, üçüncü qrup qarşılanmırdı. Kredit sistemi ilə bu dəstəklənəcəkdir. Valideynləri işsiz olan tələbələrdir, valideynləri əlil olan, birinci, ikinci qrup əlil olan tələbələrdir, valideynləri yaşa görə əmək pensiyası alan tələbələrdir, valideynləri yaşa görə sosial müavinət alan tələbələrdir. Yəni, bu qrup tələbələr sosial təhsil tələbə kreditini almaq hüququna malik olacaqlar. Onlara verilən kreditlər aşağı faizlərlə veriləcəkdir, şərtlər çox yumuşaq şərtlərlə veriləcəkdir. Yəni, standart təhsil tələbə kreditindən fərqlidir. Standart təhsil tələbə kreditində isə əsas göstərici təhsilin keyfiyyət göstəricidir. Əgər tələbənin ümumi orta müfəvqiyyət göstəricisi 71 baldan yuxarıdırsa və o təhsil haqqının 20%-ni özü qarşılayırsa, o standart təhsil tələbə kreditini ala biləcəklər. Düzdür, hər iki halda birinci semestrdən təhsil tələbə krediti verilir, yəni almaq hüququna malikdir tələbə. Sosial həssas qrupa aid olan tələbələrə münasibətdə heç bir şərt qoyulmur. Sadəcə burada status tələbə olunur ki, onlar bu qrupa aid edəsinlər. Birinci semestrdən onlara bu kreditlər veriləcəkdir. O ki, qaldı standart təhsil tələbə kreditini almaq istəyən tələbələrə, onlara birinci semestrdən bu kreditin verilməsi üçün Fondun İmayişlər Şurası buraxılış imtihanlarının keçid balını, minimal keçid balını müəyyən edəcəkdir. Yəni, həmin keçid balından yüksək olan tələbələr birinci semestrdən almağa başlayacaqlar. İkinci semestrdən isə artıq onların imtihan sesiyasındakı olan göstəricilər əsasında bu olacaqdır. Təbii ki, bu kreditlər bir-birindən fərqlənir. Hətta onlara tətbiq edilən güzəştlər də fərqli formada. Bəli, fərqli formadadır. Yəni, bayaq qeyd etdik ki, beynəlxalq təcrübədə də bu mövcuddur. Təhsil tələbə krediti təhsilin keyfiyyətini stimullaşdırmalıdır. Nəzərdə tutulur ki, əgər sosial təhsil tələbə kreditində əgər tələbə semestr üzrə onun ümumi orta müfəqqət göstəricisi 71 baldan yuxarıdırsa, həmin tələbənin həmin semestr üzrə kreditinə faiz hesablanmasın. Əgər bütün təhsil müddətində tələbənin ümumi orta müfəqqət göstəricisi 91 baldan yuxarıdırsa, onda kreditin 50%-i həmin tələbəyə bağışlanacaqdır. Yəni, həmin tələbədən bu kredit tələb olunmayacaqdır. Standart təhsil tələbə krediti üzrə isə bir qədər fərqlidir. Yəni, əgər semestr üzrə, standart paket üzrə, semestr üzrə 91 baldan yuxarıdırsa, ona faizlər hesablanmayacaqdır. Əgər bütün təhsil semestr üzrə 91 baldan yuxarıdırsa, kreditin 25%-i ona bağışlanacaqdır, yəni ondan geri tələb edilməyəcəkdir. Ümumiyyətlə, onu da qeyd edim ki, təhsil tələbə kreditləri ilə bağlı güzəştlərin, bizim tətbiq etdiyimiz güzəştlər, deməli, ən humanist güzəştlərdən biridir. Yetər ki, oxumaq lazımdır, bal toplamaq lazımdır və bu bala görə də təbii ki, güzəştlər tamamilə düzdür. Biz əsas bir suallardan biri də odur, krediti almaq üçün tələbələr hansı quruma və necə müraciət edir? Deməli, ümumiyyətlə, biz təhsil tələbə kreditini elektron informasiya sisteminin üzərində verilməsi nəzərdə tuturuq. Yəni, burada tələbənin ünsiyyətini minimallaşdırmağı nəzərdə tuturuq. İndi kimi də bunu biz etmişik. Tələbə nə eləməlidir? Tələbə
Bilirsiniz ki, bizim tələbələrimiz kredit müqaviləsinin bağlanması üçün şərtlər var. Yəni, bizim tələbələrimiz heç də hamısı 18 yaşından yuxarı olan tələbələr deyil. Yəni, 18 yaşından aşağı olan tələbələrimiz də var və onların yetkinlik yaşına çatmayan tələbələrdir və kredit müqaviləsi bağlamaq hüquqları yalnız valideynlərin və onun valideynləri yoxdursa himayəçilərin razılığı ilə olmalıdır. Ona görə tələbə ilk növbədə notariat orqanına gedir və bu razılığı alır. Yəni, ona icazə verilir ki, o geçsin, bu müqaviləni bağlasın. İkinci razılıq, notariat qaydada alınan razılıq ondan ibarətdir ki, o icazə verməlidir ki, banklara və fonda da eyni zamanda verməlidir ki, ona aid olan informasiya resursunda aid olan məlumatlardan istifadə etmək imkanı olsun. Bir də əgər işlədiyi vaxt, gələcəkdə işlədiyi zaman və yaxud da gəlir əldə etdiyi zaman onun aylıq gəlirlərinin 20%-dən çox olmamaq şərti ilə ödənişinin kreditə yönəldilməsinə razılıq verməlidir. Bu notariat qaydada baş verir. Və elektron notariat sistemi vasitəsilə təhsil tələbə kreditinin elektron informasiya sisteminin inteqrasiya olunur. Bunu əldə etdikdən sonra tələbə girir elektron informasiya sistemi, qeydiyyata düşür. Qeydiyyata düşdükdən sonra elektron notariat sisteminə bu məlumatlar dərhal əldə edilir. Daha sonra status müəyyənləşdirilir. Status müəyyənləşdirildikdən sonra onu sistem avtomatik edir. Yəni bütün orqanların informasiya sistemlərinə inteqrasiya olunmuş bir sistemdir. Statusunu müəyyənləşdirir və tələbəyə eyni zamanda banka məlumat verir. Tələbəyə məlumat verilir ki, getmək lazımdır filan banka və həmin müqaviləni bağlamaq lazımdır. Banka gedir, çərçivə müqaviləsi bağlanır və kreditlər ödənilməyə başlanılır. Bəs kreditlər tələbə tərəfindən necə qaytarılacaq? Bu yaxşı sualdır. Bayaq qeyd etdiyim kimi bunun əsası başlanılır notariusdan. Deməli, bayaq qeyd etdiyim kredit müqaviləsi bağlamamışdan əvvəl tələbə notariat qaydada razılığını bildirir ki, o işlədiyi yəni, zaman ödənəndə bank tərəfdən universitetə ödənilir. Bəli, düzdür. O tamamilə düzdür. Aha. Yəni kredit birbaşa müəssisələrə ödənilir, təhsil müəssisəsinə ödənilir, amma müqavilə tərəfi tələbə və bankdır. Bəli. Və tələbə notariat orqanında artıq razılıq verir ki, mən aha, əmək müqaviləsi bağladığım zaman, yəni işlədiyim zaman, gəlir əldə etdiyim zaman mənim gəlirlərimdən tuta bilərsiniz 20%. Və əmək məcəlləsinin 175-ci maddəsi var. Həmin 175-ci maddəyə əsasən işçinin razılığı olduğu halda işə götürən onun əmək haqqından tutulmalar edə bilər və bu razılıq yəni müqavilə bağlamamışdan qabaq tələbənin razılığı əlbəttə ki, həmin işə götürənə göndərilir və belə olduğu halda ondan bu tələb olur. Ümumiyyətlə bütövlükdə belə bir mexanizm mövcuddur. Dünya ölkələrində əgər kreditin 50% qaytarılırsa, 50%-dən çox səs qaytarılsa, bu uğurlu layihə hesab edilir. Ümumiyyətlə bu kommersiya layihəsi deyil. Bu sosial bir layihədir. Bir də kreditin qaytarılmasında hər hansı bir möhlət nəzərdə tutulurmu? Yəni gecikmə olarsa, misal üçün. Mən bir şey də onu qeyd edim ki, kreditin qaytarılmasında bir müddət var. Ümumiyyətlə kreditin təhsil müddəti var. Yəni bu bakalavr üçün fərqlidir, magistr üçün fərqlidir. Kredit təhsil müddətində tələbədən kredit tələb olunmur. Həmin müddətə faiz hesablanmır. Müddəti bitirdikdən sonra tələbəyə 2 il vaxt verilir ki, o getsin işə düzəlsin və yaxud da hər hansı bir gəlir əldə etsin. Həmin müddət ərzində də tələbədən kredit tələb edilmir, faiz hesablanmır. Ondan sonra 10 illik bir müddət başlayır. Anuitet ödəniş vasitəsi ilə həmin ödənişləri artıq tələbə etməlidir. Böyük bir məbləğ deyil və kiçik bir məbləğlə ifadə olunur. Əgər həmin 10 il ərzində möhlət müddəti də var, əgər tutaq ki, tələbə bakalavrı bitirib, magistratura səviyyəsini oxumaq istəyir, düşür həmin müddətə. Belə olduğu halda həmin kreditin qaytarılma müddəti uzadılır həmin müddət dövründə. Yəni ona icazə verilir ki, imkan verilir ki, o magistratura səviyyəsini oxusun və yaxud da hərbi xidmətə çağırılıb, ona həmin dövrdə də faiz hesablanmır, kredit tələb edilmir. Ola bilsin ki, xanımdır, ailə qurub, hamiləyə və doğuma görə məzuniyyətdədir. Həmin müddətdə ondan heç bir şey tələb olunmur, faiz hesablanmır həmin dövrə. Uşağı qulluğa görə məzuniyyət dövründə tələb olunmur. Ola bilsin, evdə əlili var, birinci qrup əlili və yaxud sağlam imkanlar məhdud şəxs var, ona qulluq edir. Həmin dövrdə də ona faiz hesablanmır, həmin dövr üçün kredit tələb olunmur. Yəni, kreditin müddəti bütövlükdə 20 il təxminən əhatə edir. Yəni, bakalavr üçün təxminən 18-20 il arasında dəyişir. Çünki bakalavrda normativ təhsil müddəti 4 ildə var, elə təhsil var, tutaq ki, tip təhsili daha yüksəkdir. Yəni, maksimum 20 ildir. Magistratura səviyyəsində bu 16-18 ildən ifadə olunur. Yəni, bu halda ona təbii ki, möhlət verilir. Bəs təhsil tələbə krediti sığortalanacaqmı? Yəni, hansı hallarda sığortalanacaq? Yəni, sığorta sistemi də nəzərdə tutulub. Dünya təcrübəsində də bu mövcuddur. İki halda, deməli,
sığorta hadisəsi baş verdikdə sığortalanacaqdır. Ümumiyyətlə, kredit müqaviləsi bağlanan zaman eyni zamanda sığorta müqaviləsi bağlanılır. Birinci hal onun tələbənin ölüm halıdır. İkinci hal isə onun əmək qabiliyyətini itirməsi halıdır. Yəni belə hallar baş verdikdə sığortalanır və faydalanan şəxs bu tərəfdən bank olur. Həmin sığorta məbləği kredit məbləğinə bərabər tutulur və vəsait banka qaytarılmalıdır sığorta təşkilatı tərəfindən. İdris müəllim, sonuncu kursda oxuyan tələbə kredit üçün müraciət edə bilər? Təbii ki, istənilən tələbə. Hətta sonuncu semestr olsa da. Bayaq qeyd etdim, kreditlər deməli təhsil müddətində bir müqavilə bağlanılır, amma bir müqavilədə təhsil müddəti 8 semestrdən ibarətdir. Tutaq ki, 4 illik təhsil müddətidirsə. Ola bilsin tələbə birinci semestr müraciət etmək istəməsin və yaxud da birinci semestr müraciət etsin, ikinci semestr müraciət etməsin. Və yaxud da birinci semestr müraciət etsin, ikinci semestr bunun akademik borcu olsun, onun təhsil tələbə krediti almaq hüququ itir. Yəni istər standartda olsun, istər sosialda olsun. Onda o hüququ əldə etmir. Həmin növbəti semestrdən müraciət edə bilər. Yəni sonuncu kurs tələbələri də istənilən vaxt, istənilən, yəni bilirsiniz ki, təhsil il 2 semestrdən ibarətdir. Həmin vaxtı müraciət edib təhsil tələbə kreditindən yararlana bilər. Bir də ilk ali təhsili dövlət hesabına oxuyan tələbə ikinci ali təhsili təbii ki, ödənişli oxuyur da. Bu halda tələbə kredit üçün müraciət edə bilər? Bəli. Deməli, ümumiyyətlə bizdə qanunvericilikdə Azərbaycan vətəndaşı bir dəfə dövlət hesabını oxuya bilər, yəni dövlət sifarişini oxuya bilər, amma ödənişli təhsil istənilən sayda oxuya bilər. Biz nəzərdə tuturuq ki, bir təhsil səviyyəsi üzrə və həmin təhsil səviyyəsinin bir semestr üzrə bir dəfə tələbə krediti ala bilər. Əgər o bakalavr səviyyəsini dövlət hesabını oxuyubsa, magistratura səviyyəsini tutaq ki, ödənişli təhsil alırsa, təbii ki, ala bilər. Və yaxud da bakalavr səviyyəsini dövlət sifarişi əsasında oxuyubsa, təkrar ödənişli bakalavr səviyyəsində təhsil alırsa, yenə o bu hüquqdan istifadə edə bilər. Yəni dövlət maksimal dərəcədən deməli tələbələrimizə şərait yaradır ki, onlar təhsil alsınlar, onlar öz ixtisaslarını genişləndirsinlər, artırsınlar və təhsilli şəxs kimi bizim cəmiyyətdə təmsil olunsunlar. Aydındır. Təşəkkür edirəm ətraflı geniş məlumat üçün. Qeyd etmək istəyirəm ki, təhsil tələbə kredit fondunun güzəştləri və qaydaları haqqında danışırdıq. Studiyada qonağım təhsil nazirinin müavini İdris İsayev idi. Sağ olun, salamat qalın.